Hər kəs salam dostlar, bugün bir video çəkəcəyik. Balaca bir video olacaq, amma yenə də video çəkirik. Mənim gəncim Səlimxan, Leyşman Cəşənin mənə 4-5 dənə maşın hədiyyə elədi və 30 milyon 500 min pul verdi bu oyunda. Çox sağ olsun, həqiqətən də maraqlı bir vaxt keçirdik onun oyunda. Çox maraqlı idi. Elə adında 043 yazılmışdı. Mən dedim görüm hara oldu və dedi ki, mancaqlıyam. Və belə-belə başladıq söhbət etməyə. Və qohum çıxdıq. Dostlar, baxın, belə bir maşın verdi. Çox sağ olsun. Sonra bir dənə maşını alıb yığdırmaq istəyirdim. Daha doğrusu almışdım, amma yığdırmağa axot yox idi. Və o mənə bu maşını verdi. Həqiqətən də çox sağ olsun. Yəni mən bu maşını videolarda çəkmək istəyirdim, düzəldi video çəkməyi. O mənə kömək elədi, bunu verdi mənə. Çox sağ olsun həqiqətən də. Sonra nə maşını vermişdi? Bu maşına görə həqiqətən də çox sağ olsun. Bu maşın çox qəşəngdir və çox bahalıdır. Bu maşının qiyməti hardasa 2 milyona yaxındır. Və bu maşını verdi. Bu maşının coinini alırlar. Buna görə vapşe çox sağ olsun. Yəni həqiqətən də çox sağ olsun. 4 dənə maşın verdi. Hətta demək olar ki 5, deyəsən 5 dənə. 30 milyon 500 min pul verdi. Həqiqətən də çox sağ olsun. Və onun adı Səlimxandır. Salamlayıram onu da buradan. İnşallah ki kanala abone olar. Kanalın adını demiştim. Sağ olun dostlar.